Qazının bu günü, sabahı, sərbətləri ilə mübarizə aparır. Buna da həmin kontekstdə baxmaq lazımdır. Fuad Əhmədlinin hal-hazırda iddia olunan əməli uzaqbaşı onun iş yerində intizam tədbiri görülməsi ilə nəticələnə bilərdi. Ona bir töhmət verə bilərdilər, ona xəbərdarlıq eləyə bilərdilər, ən uzaq onu işdən çıxarda bilərdilər. Amma adamı 8 aydır həbsdə saxlayırlar, indi də ağır cinayətlərdə mühakimə edirlər. Ona görə ki, Fuad Əhmədli mübarizə adamıdır. Ona görə ki, Fuad Əhmədli Azərbaycanı yaxşıya doğru dəyişmək istəyir. Ona görə ki, Fuad Əhmədli digər həmyaşıdları ilə bərabər, digər gənc vətənpərvərlə birlikdə bu ölkəyə müsbət dəyişikliklər gətirmək istəyir, bu ölkəyə pozitiv dəyişikliklər gətirmək istəyir, bu ölkəni yaxşıya doğru dəyişmək istəyir, onun bədəlini ödəyir. Azərbaycan gəncliyini bu yolla qorxutmaq istəyirlər, amma bütün verilən reaksiyalar göstərir ki, bumerang kimi özlərinə qayıdıb dəyir. Fuad Əhmədlinin artan nüfuzu onu deməyə əsas verir ki, Azərbaycan gəncliyi mübarizə yolunu seçənləri seçir. Və mən hesab edirəm ki, Fuad Əhmədli də bu sınaqdan üzaq çıxacaq. Sağ olun. Qan verilməsi barədə vəsadətdə açıqlanmışdır argumentlərimiz geniş və hesab edirəm ki, biz əsaslı argumentlər irəli sürdük ki, burada cinayət tərkibi yoxdur, cinayət hadisəsi yoxdur. Ona görə ümumiyyətlə bu proses gedə bilməz. 8 ay istintaq getdi, istintaq heç nə ortaya qoya bilmədi. Və indi 2-3 iclas keçirməklə məhkəmə də cinayət hadisəsinin mövcud olmasını sübut edə bilməyəcək, mən buna əminim. Lakin bu məsələ bilirsiniz ki, siyasi yönümlü bir işdir. Onun siyasi yönümlüsünü o göstərir ki, elə Fuad Əhmədli həbs olunduğu ilk gündə Dövlət Təhlükəsizlik Xidmətinin və Baş Prokurorluğun yaydığı məlumatda birbaşa göstərilmişdir ki, Fuad Əhmədli Azərbaycan Xalq Cəbhəsinin üzvü həbs olunmuşdur filan məsələlərdə. Baxmayaraq ki, həmin günü oynanan bir də digər şəxslər də həbs olunmuşdur. Onların heç partiyalığı göstərilmədən adları çəkilmişdir. Yalnız Fuad Əhmədli barədə onun siyasi partiya mənsubluğu qeyd olunmuşdur. Bu özü də açıq-açıqla nümayiş etdirir ki, Fuad Əhmədli nə üçün həbs olunur.